Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Satışa bir iki otaqlı evimiz çıxıb. Biləcərin mərkəzi deyilən yerə yaxın yerdə yerləşir. Haradasa stonopkadan 250-300 metr məsafədə yerləşir. Buradan girir evin içinə. Bura girən kimi bilirəm, holdu həm də mətbəxlə bir yerdədir. Sol tərəfdə girən kimi sol tərəfdə burada bir sanuzeldir. Hamamla yəni santar qovşağı bir yerdədir, təmirlidir. Ev tam təmirli vəziyyətdədir. Hörmətli izləyicilər, buyurun baxın, sona qədər izləyin. Bəyənin, abunə olun, abunə olan zaman zıngırov işarəsini basın, yeni satışa çıxan evlərdən xəbərdar olun. Kanalımıza daxil olun, Sosial Əmlak kanalına, videolar bölməsində hər qiymətli evlərimiz var. Bura hissəsi zaldır. Haradasa 4 metrənin 5 metriyə bir zal hissəsidir. Xudmanı 2 otaqlı evdir. Ev diqqətlə baxın, tam təmirlidir. Demək, bu mətbəx hissədən də, ortada mətbəxdir. Mətbəxdən də sol tərəfdə bir dənə də geniş yataq otağıdır. Burada haradasa elə 4-ün 6-ya 1 yataq otağıdır. Mətbəx kafel metalla düzülüb. Səliqəli təmir olunub. Xudmani gənc ailələr üçün uyğundur. Hörmətli izləyicilər, sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin. Kim alsa Allah xeyrin versin.